Merhabalar hörmətli müəllimlər. Bugün sizlerin tarihin sizlerle paylaştığı sosial sınav birin düzgün cevablarını izah edəcəyik. İlk sualdan başlayırıq. Birinci sual, hansı bitkinin müxtəlif və mənşə mərkəzi üç qitədə yerləşir, soruşur bizdən. Bilirsiniz ki, üç qitədə yerləşən mərkəz Aralıq dənizi mərkəzidir. Aralıq dənizi mərkəzində həm Asiyada, həm Avropada, həm də Afrikanı əhatə edəcəkdir. Ona görə, hansı bitkinin müxtəlif mənşə mərkəzi üç qitədə yerləşir deyərkən Aralıq dənizinə aid olan bitkilərə baxacaq. Burada Aralıq dənizinə aid olan bitki yalnız təkcəkli mərci verilmişdir. Yəni doğru cavab burada C variantı olacaqdır. Birinci sualımız doğru cavab C variantı. İkinci sualımıza keçirik. Yumşaq buğda ilə çovdarın çarpazlaşdırılmasından alınan hibrid döyüşsüzlüyü Karpaçenko üsulu ilə aradan qaldırıldıqda bu hibridin somatik hüceyrəsinin bölünməsi zamanı anafaza mərhələsində xromosom olar. Və aşağıda da bizə çovdar və buğdanın xromosom dəstəri verilmişdir. Deməli, çovdarın xromosom dəsti 2N bərabərdir 14-ə, amma buğdanın xromosom dəsti 2N bərabərdir 18-ə. Deməli, çovdar bitkisində qamətində xromosom dəsti 7, amma buğda bitkisində isə qamətində xromosom dəsti 9. İkisinin hibridi 2N bərabərdir 16 olacaqdır. Lakin 16 olan döyüşsüzdür. Bizə də Karpaçenko metodu tətbiq edildikdən sonra soruşur. Yəni 4N bərabər olacaqdır 32. Artıq burada Karpaçenko metodu tətbiq olunub və döyüşsüzlük aradan qalxmışdır. Və bölünməsi zamanı, somatik hüceyrəsinin mitoz bölünməsi zamanı anafaza mərhələsində dediyinə görə bilirik ki, anafaza mərhələsində xromosom sayı 2 dəfə artır. Xromosom sayı 2 dəfə artdığına görə 32 vurulsun 2 bərabərdir 64 edəcəkdir. Doğru cavabımız 64, yəni B variantı olur. Növbəti 3-cü sualımız. Cədvələ əsasən X və Y nisbətini tapın. Alma bitkisinin yarpağında fotosintez gedən toxuma qrupunun sayı. Bilirik ki, toxuma qrupunun sayı 1 örtük toxumadır. Və əsas toxumadır. Çünki həm ağızcı örtük toxumaya aiddir, həm də sütunvari və süngərvari isə əsas toxumaya aiddir. Deməli, toxuma qrupunun sayı 2 ədəd x bərabərdir 2-yə, toxuma növünün sayı isə ağızcı 1 növ, sütunvari 2-ci növ, süngərvari isə 3-cü növ götürdüyümüzə görə, deməli doğru cavab 2-nin 3-ə olan nisbəti, yəni C variantı olacaqdır. 3-cü sualdan sonra 4-cü suala keçirik. Turp və noxud bitkilərində bərabər sayda çiçək var. Turp bitkisində cəmi 60 erkəklik varsa, noxud çiçəklərində cəmi neçə avar olduğunu hesablayın. Deməli, turp bitkisində cəmi 60 erkəklik var. Turp bitkisinin çiçək düsturunu yazdıqda K4, L4, Y6 və D1 çiçək düsturunu. Bilirik ki, bir çiçəyində göstərildiyi kimi, 6 ədəd erkəklik vardır. 60 ədəd erkəklik isə x çiçəkdə olar. X də buradan bərabər olacaqdır. Deməli, 10 ədəd çiçək verilmişdir. Və şərtdə dediyinə görə, bərabər də çiçək olduğu üçün, əgər 10 ədəd turp çiçəyi varsa, deməli, 10 ədəd də noxud çiçəyi vardır. Noxud çiçəyində, bir noxud çiçəyində cəmi 2 ədəd avar vardır. Çünki noxudun çiçəyində 1 ədəd böyük ləçək əmələ gətirəcəkdir yelkəni, 2 ədəd sərbəst olan ləçək əmələ gətirir avarları və 2 ədəd bitişik olan ləçək isə qayıqçı əmələ gətirir. Deməli, bir çiçəkdə cəmi 2 dənə avar var. 10 çiçəkdə də 2-yə vurmaqla 20 ədəd avar olduğunu tapa bilərik. Doğru cavab A bəndi 20 olacaqdır. Növbəti 5-ci sualımız, quşlar sinfinə aid deyil. Quşlar sinfinə aid deyil deyərkən, sol yumurtalı quşlara aiddir, sağ aorta gözlü quşlara aiddir, üçüncü göz qapağı quşlara aiddir, fərqli cinsəl xromosomlu yumurta hüceyrə diheterogametik olduğu üçün quşlara aiddir, lakin quşlarda büzdün fəqərəsi olmaz. Sadəcə buyruq fəqərəsinin bir hissəsi birləşərək büzdün sümüyünü əmələ gətirə bilər. Doğru cavab B variantı olacaqdır. Sual, şəkildə əsasən el göğərçinin skeletində hansı rəqəmlərə verilmiş sümüklər gövdə skeletinə aiddir. Şəkildə verilən rəqəmlərə baxdıqda, burada yalnız 5-ci onurğa sütununa aid, 3-cü isə döş sümüyüdür.
Ona göre doğru cevap 3 ve 5 olacaktır. Cevap C bende olur. 7. sualımız. Aortanın bədənə vurduğu qanın 25% yuxarı boş vena vasitəsilə ürəyə qayıdırsa, 2 sutka ərzində aşağı boş vena ürəyə nə qədər qan gələr? Deyir bizə sualımızda. Deməli, aortanın bədənə vurduğu qanın 25% 1 sutka ərzində bilirik ki, ürəkdən 10 ton qan keçəcəkdir. Əgər bu 10 tonun 25% yəni 2,5 litri yuxarı boş vena ilə ürəyə qayıdırsa, deməli, yerdə qalan hissəsi 75%, yəni 7,5 litri isə aşağı boş vena vasitəsi ürəyə qayıtacaqdır. Amma 2 sutka dediyinə görə 7,5-i 2-yə vurmaqla 15 ton tapacaq. Növbəti sualımız. Verilmiş fikirlərdən hansı səhvdir? Ürəyin sol qulaqçığına 4 damar açılır. Fikri doğrudur. Ürəyin sol qulaqçığına 4 ədəd ağciyər venası açılır. Ürəyin mədəciklərindən 2 damar çıxır. Fikri doğrudur. Çünki ürəyin sol mədəciyindən aorta, sağ mədəciyindən isə ağciyər kötüyü çıxır. Venoz qan ürəyə 2 damarla gəlir. Fikri doğrudur. Venoz qan ürəyə yuxarı boş vena və aşağı boş vena vasitəsilə gəlir. Arterial qan ürəyə 4 damarla gəlir. Fikri doğrudur. Çünki arterial qan ürəyə ağciyərlərdən ikisi sağ ağciyər, ikisi sol ağciyər olmaqla sol qulaqçığa 4 dənə ağciyər venası ilə gəlir. Ürəyin sağ qulaqçığına 4 damar açılır fikri isə yanlışdır. Çünki ürəyin sağ qulaqçığına yuxarı və aşağı boş vena olmaqla cəmi 2 ədəd damar açılır. Növbəti sualımız. İnsanın sol qolunda olan vena damarındakı eritrosit şəkildə işarələnmiş hissələrdən hansı ardıcıllıqla keçər? Əgər insanın sol qolunda olan vena damarındadırsa, deməli vena damarı vasitəsilə insanın sağ qulaqçığına gələcəkdir. Sağ qulaqçıq göstərilib 1-lə. Sağ qulaqçıqdan sonra sağ mədəciyə düşür. Sağ mədəcikdən sonra ağciyər kötüyü ilə çıxdı. Yəni sonra 3-lə çıxacaqdır. 3-lə çıxdıqdan sonra ağciyərlərə gedir. Ağciyərlərdə oksigenlə zənginləşdikdən sonra ağciyər venaları ilə ürəyə qayıdır. Yəni sol qulaqçığa qayıdır. Sol qulaqçıqdan sonra sol mədəciyə düşəcəkdir, yəni 4-ə düşəcəkdir. Sol mədəcikdən isə aorta vasitəsilə çıxır. Deməli, cavab 1, 3, 4 və 2 olmaqla doğru cavabımız B bəndi olacaqdır. Növbəti, normal yaşlı insanda lordozu əmələ gətirən sümüklər ümumi skeletin neçə faizini təşkil edir? Bilirik ki, lordozu əmələ gətirənlər boyun və bel fəqərləridir. Boyun və bel fəqərləri. Boyun fəqərlərinin sayı bərabərdir 7 ədəd, bel fəqərlərinin sayı isə bərabərdir 5 ədəd. İkisi birlikdə cəmi 12 ədəd edəcəkdir. Ümumi skeletin dediyinə görə, ümumi skeletdə 220, əgər 100%-dirsə, 12 isə x faiz olacaqdır. X də buna bərabərdir 1200-ü. 220-yə böləcəyik. 1200-ü 220-yə böldüyümüz zaman doğru cavabımız deməli 1200-ü 220-yə böldükdə doğru cavab 5,45% edəcəkdir. Yəni bizim doğru cavabımız C variantı olacaqdır. Növbəti sualımızda insanın onurğa sütununda maksimum sayda sümük olarsa fəqərlərin sayı arasındakı bərabərlik necə olar? Maksimum sayda olması, yəni bizim onurğa sütunumuzda cəmi 33-34 ədəd fəqərə vardır. Maksimum dediyi üçün 34-ü götürmüş. Bununla boyun fəqərlərinin sayı 7 ədəd, döş fəqərlərinin sayı 12 ədəd, bel fəqərlərinin sayı 5 ədəd, oma fəqərlərinin sayı 5 ədəd və büzdün fəqərlərinin sayı isə maksimum dediyi üçün 5 ədəd olacaqdır. Deməli, ardıcıllıqla baxarıqsa, ən çox olan fəqərlərin sayı döş fəqərlərinin sayıdır. 12 ədəd olacaqdır. Döş fəqərlərindən sonra boyun fəqərləri gələcəkdir. Ondan sonra döş fəqərlərindən boyun fəqərləri gəldikdən sonra bel fəqərləri və oma fəqərləri və büzdün fəqərlərinin sayı bir-birinə bərabərdir. Deməli, doğru cavab olaraq döş boyundan böyükdür. Onlar da beldən, omadan və büzdündən böyük olacaqdır. Doğru cavabımız B variantı olur. Növbəti sualımız, yəni 12-ci sualımıza keçirik.
İnsanın onurğa sütununda iki sümüklə birləşmə əmələ gətirən fəqərlərin maksimum sayına, 4 ədəd sümüklə birləşmə əmələ gətirən fəqərlərin sayına olan nisbəti neçədir? Deməli, insanın onurğa sütununda iki sümüklə birləşmə əmələ gətirən 7 ədəd boyun fəqərəsi üstə gəlinsin. 5 ədəd bel fəqərəsi üstə gəlinsin. 4 ədəd büzdüm fəqərəsidir. Toplam birlikdə cəmi 16 ədəd sümük edir. 4 ədəd sümüklə birləşmə əmələ gətirənlər isə 12 ədəd döş fəqərəsi üstə gəlinsin. 5 ədəd oma fəqərəsi. Bunlar isə cəmi 17 edər. Deməli, doğru cavab 16-nın 17-yə olan nisbəti edəcəkdir. Yəni, cavabımız A variantı olur. 13-cü sualımız. Sxemə əsasən yanlış bəndi tapın. Çanaq sümüyü verilib və ona aid olan xüsusiyyətlər verilmişdir. Hansı xüsusiyyətin yanlış və ya da doğru olduğunu tapaq. X qarışıq sümüklərə aiddir. Baxdıqda X-in qarışıq sümük yox. Yəni, çanaq sümüyünün yastı sümük olduğunu deyil. Deməli, bu fikir yanlışdır. Bizə də yanlış olduğu bildirilir. İqrik gövdə skeleti ilə birləşmə əmələ gətirir, dedikdə, bəli, gövdə skeleti ilə birləşmə əmələ gətirir və doğru olduğunu olaraq bizə təsdiqləyir. K yalnız sarı sümük iynə malikdir. Çanaq sümüyü yastı sümük olduğuna görə içərisində yalnız qırmızı sümük iliyi olar. Sarı sümük iliyi olmaz. Biz bu fikrin yanlış olduğunu, amma burada isə doğru olduğunu deyir. Deməli, bu sual yanlış bənd olacaqdır. Növbəti sualımız. Sakit halda tənəffüs zamanı insanın ağciyər alveollarına kapilyarlara keçən oksigenin miqdarı, kapilyarlardan alveollara keçən karbon qazının miqdarından 240 cm3 çoxdur. Bu zaman ərzində ürəyin qulaqcıqları neçə saniyə istirahət edər? 1 dəqiqədə 16 tənəffüs hərəkəti etmişdir. Deməli, biz bilirik ki, insan bir tənəffüs hərəkəti etdiyi zaman alveollardan kapilyarlara 25 cm3 oksigen keçir. Biz bilirik ki, insan bir tənəffüs hərəkəti etdiyi zaman ağciyər alveollarından kapilyarlara 25 cm3 oksigen keçir. Bu zaman kapilyarlardan alveollara isə 20 cm3 karbon qaz keçəcəkdir. Deməli, arasındakı fərq cəmi 5 cm3-dür. Əgər bir tənəffüs zamanı aradakı fərq 5 cm3 edərsə, aradakı fərq 240 cm3-dursa, deməli, etdiyi tənəffüs hərəkəti 48 tənəffüs hərəkəti olacaqdır. Əgər 1 dəqiqədə 16 tənəffüs hərəkəti ediriksə, 48 tənəffüs hərəkətini x dəqiqədə, yəni dedik ki, 3 dəqiqədə edirik. 3 dəqiqə bərabərdir 180 saniyə. Bizə də ürəyin qulaqcıqları neçə saniyə istirahət edir deyəndə, 0,8 saniyəlik ürək siklində ürəyin qulaqcıqları 0,7 saniyə istirahət edir. 180 saniyə ərzində isə ürəyin qulaqcıqları nə qədər istirahət edər? Deməli, x bərabərdir 157,5 saniyə. Doğru cavabımız A variantı edəcəkdir. Növbəti 15-ci sualımız. Uşağın doğulduqdan sonra hansı dövrdə döş əyriliyi əmələ gəlir? Uşaqda doğulduqdan sonra 2-ci ayında boyun əyriliyi, 6-cı ayında döş əyriliyi əmələ gəlir. 6-cı ay isə südəmə dövrə təsadüf etdiyinə görə doğru cavab B variantı olacaqdır. Növbəti 16-cı sualımız. İnsanın döş boşluğunda daxili sekresiya vəzlərinin sayı. Döş boşluğunda olan daxili sekresiya vəzlərinin sayı yalnız bir ədəd timus vəzidir. İnsanın kəllə və qarın boşluğundakı qarışıq sekresiya vəzlərinin sayı isə kəllədə ümumiyyətcə qarışıq sekresiya vəzisi yoxdur. Lakin qarın boşluğunda bir ədəd mədəaltı vəzi vardır. Deməli, X-in qiyməti
1'e beraberdir. Y'in kıymeti 1'e beraberdir. Doğru cevap 2 edecektir. Növbəti. Şəkildə verilmiş vəzi haqqında hansı fikir doğrudur? Şəkildə mədə altı vəzi göstərilmişdir. Mədə altı vəzi qarışıq çəkilsə vəzidir. Ona görə doğru cavabımız A bəndi olur. Sual. Verilmiş qida zəncinə əsasən ot bitkisinin üzərinə 10 milyon kilojoul günəş enerjisi düşür. Uyğun olaraq ikinci dərəcəli konsum etdik organizminə bu enerjinin minimum nə qədərini keçəcəkdir? Bitki üzərinə düşən enerjinin cəmi 1% istifadə edir. Yəni, 10 min kilojoul enerji bitkin üzərinə düşən 100% enerjidirsə, onun yalnız 1%-i, yəni 100 min kilojoulu bitkidə toplanmış olacaq. Deməli, bitkin üzərində 100 min kilojoul enerji vardır. 100 min kilojoul enerjini olan otu çərçikələr yedikdə, çərçikənin bədəninə minimum dediyi üçün bu enerjinin 5%-i, yəni 100 min kilojoul əgər 100%-dirsə, 5% x-dir olaraq hesablayırıq. X bərabərdir 100 min kilojoulun 5%-i 5 min kilojoula bərabər olacaqdır. Deməli, çərçikələrin bədəninə 5 min kilojoul enerji keçir. 5 min kilojoul enerjili olan çərçikəni qurbağalar yedikdə, 5 min kilojoul enerjinin isə 5%-i qurbağaların bədəninə keçəcəkdir. Yəni 5 min kilojoul əgər 100%-dirsə, onun 5%-i qurbağanın bədəninə keçərsə, deməli x burdan bərabər olacaqdır 250 kilojoul. Yəni qurbağanın bədəninə 250 kilojoul enerji keçmiş olacaqdır. Doğru cavab D bəndi. Yəni 250 olacaqdır. Növbəti sualımız, yəni 19-cu sual. Şəkildə konsumentlər hansı rəqəmlərlə verilmişdir? Şəkildə 1 ilə produsent, 2 ilə 1-ci dərəcəli konsument, 3 ilə 2-ci dərəcəli konsument, 4 ilə produsent göstərilir. Deməli, konsumentlər 2-ci və 3-cü rəqəmlə göstərilənə görə doğru cavab B variantı olur. Növbəti sualımız. 15 illik alma ağacı oduncağının enkəsində 13 yaşa uyğun olan illik halqa yerləşir. Belə bir düstur deyə bilərik. Əgər ağacın yaşını N olaraq qəbul ediriksə, tapacağımız illik halqanı isə X qəbul edək. Bu zaman tapacağımız illik halqa özəkdən başlayaraq özək üzərindəki X-ci qatda, amma kambidən başlasaq isə, kambidən başladıqda ağacın ümumi yaşından tapacağımız illik halqanı çıxırıq və üzərinə 1 gəlirik. Yəni, əgər 13-cü yaşı tapırıqsa, özəkdən 13-cü qatda, kambidən isə 15 illik olduğu üçün 15 çıxılsın 13, üstə gəlinsin 1. Yəni, kambinin altındakı 3-cü qatda yerləşəcəkdir. Verilən cavablara baxanda, özək üzərindəki 2-ci qatda yanlışdır. Kambi altındakı 13-cü qatda yanlışdır. Özək üzərindəki 12-ci qatda yanlışdır. Kambi altındakı 3-cü qatda verilən düsturumuza görə doğru cavab olacaqdır. Yəni, doğru cavabımız D bəndi olur. Növbəti sualımız. Toxumdan inkişaf edən çiçəkli bitkinin gövdəyə bitkik olan köklərinin cəmi ümumi köklərin yarısını təşkil edir. Əgər yan köklərin cəmi K olarsa, bitkidə olan kök üskünü sayını tapın. Bilirik ki, gövdəyə bitkik olan köklər əsas kök və əlavə köklərdir. Əgər bunlar ümumi köklərin yarısını təşkil edirsə, deməli, yarısı da yan köklərdir. Əgər K qədər yan kök varsa, üstə gəlinsin, K qədər də əsas və əlavə kök. Ümumi olaraq, bitkidə olan köklərin cəmi 2K-dir. Hər bir bitkinin kökündə, hər kökündə bir ədəd kök üskünü olduğuna görə doğru cavabımız C bəndi, yəni 2K olacaqdır. Sual. İnsan ürəyinə bitişik olan damarların neçəsi arterial qan daşıyır? İnsanın ürəyinə cəmi 8 ədəd damar bitişikdir. 8 ədəd damarın 4 ədədi
ürəyə arterial qanı gətirir. Birə dədir, ürəkdən arterial qanı çıxarır. Deməli, cəmi 5-inin içərisində 4 ədəd ağciyər venası, 1 ədəd aortanın içərisində arterial qan vardır. Doğru cavab C bəndi olacaq. Sual. Şəkildə eyni sayda nukleiddə olan 3 müxtəlif canlıya aid DNT molekullarını qızdırdıqda zəncirlərin bir-birindən ayrılma faizi verilmişdir. Şəkildə əsasən molekullarda olan timin nukleidlər arasında asıllıq hansı bənddə doğru göstərir? Baxdıqda M-in ərimə faizi ən yüksək, K-nın ərimə faizi ən aşağıdır. Yəni eyni temperaturda ərimə faizləri göstərir. Deməli, M-in hidrogen rabitələrinin sayı daha azdır ki, onlar daha tez əriyə bilir. Yəni ərimə faizi yüksəkdir. Ona görə M-də timin nukleidlərinin sayı daha çox, ən az isə K-da olacaqdır. Doğru cavab, timin nukleidlər arasında asıllıq M böyükdür L-dən, o da böyükdür K-dan. Doğru cavab A bəndi olacaqdır. Növbəti sualımız. Orta yaşlı sağlam insanın müəyyən vaxt ərzində nəfəs verdiyi havada 800 cm kub oksigen qazı olmuşsa, bu zaman onun nəfəs verdiyi havada maksimum 2 cm kub karbon qazı olmuşdur. İnsan bir tənəffüs hərəkəti zamanı nəfəs verdiyi havada oksigen qazının miqdarı 80 cm kubdur. Və bu zaman nəfəs verdiyi havada karbon qazının miqdarı isə 20 cm kubdur. Əgər oksigenin miqdarı 800 cm kub olarsa, deməli karbon qazının miqdarı 200 cm kub olar. Yəni doğru cavabımız C bəndi olur. Sual. İnsanın somatik hüceyrələrinin bölünməsi zamanı anafaza mərhələsində xromosom, kromatit və DNT zəncirlərinin sayı 1104-dür. Bölünmənin sonunda neçə hüceyrə əmələ gəlir? Deməli, anafaza mərhələsində 4N, 4C və DNT zənciri dediyinə görə 8D olacaqdır. Bunların birlikdə cəmi isə 16N bərabərdir 1104 edər. N bərabərdir 69-a. 69-u 23-ə bölməklə bərabərdir 3 hüceyrə olduğunu tapacaq. Əgər 3 hüceyrə mitoz bölünməyə məruz qalıbsa, mitoz bölünmənin sonunda 3 hüceyrədən 2-yə vurmaqla 6-sı əmələ gələcəkdir. Yəni, doğru cavab B variantı edir. Növbəti sualımız. Qara sisoğulun əkiz növlərinin müxtəlif növ olduqları əsasən hansı kriteriyə görə müəyyən edilmişdir? Qara sisoğulun əkiz növləri morfoloji kriteriyə görə bir-birindən fərqlənmirlər. Lakin birinin xromosom sayı 38, digərinin xromosom sayı isə 42 olduğuna görə, deməli onlar genetik kriteriyə görə bir-birindən fərqlənmişdirlər. Sual, hansı qədim canlı sürünənlərlə məmmələr arasında keçid forma hesab edilir? Verilənlər içərisində inostran seviyyə sürünənlərlə məmmələr arasında keçid formadır. Növbəti sualımız, bitkilərin ən cavan şöbəsi hansı dövrdə əmələ gəlmişdir? Bitkilərin ən cavan şöbəsi örtü toxumlardır. Örtü toxumlar isə təbaşirdə meydana gəlmişdir. Növbəti sualımız, erasından sonra heyvanların yeni sinifi meydana çıxmadı. Heyvanların ən cavan sinifi quşlardır. Quşlar isə mezozoyda meydana çıxdı. Ondan sonra yeni bir sinif meydana çıxmamışdır. Sual, hüceyrələrində azalma prosesi müşahidə olunan canlılar ilk dəfə hansı geoloji erada əmələ gəlmişdir? Azalma prosesi meyoz bölünmədir. Arxeidə meyoz bölünmə yox idi. Lakin proterozoyda olan canlılarda meyoz bölünmə müşahidə olunur. Doğru cavab proterozoy olacaqdır. Sual, diaqrama əsasən uyğun kəsişmələri müəyyən edin. DNT-yə malik olan orqanoidlər xloroplastlar və mitoxondri olduğuna görə doğru cavab 2-4 olacaqdır. Növbəti sualımız, sual işarəsinin yerinə hansı bənd uyğun gəlir? Membran quruluşuna malik deyillər. Fikri ribosoma aiddir. Üzrü maddə sintez edirlər fikri isə hər ikisinə aid olacaqdır. Doğru cavab üzrü maddə sintez edirlər olacaqdır. Çünki ribosom zülal sintezidir, proplast isə glukoza sintez edəcəkdir. Növbəti sualımız, DNT molekulunun müəyyən bir hissəsində iki qat rabitələrin sayı
üst kat hidrogen radyanı sayını 2 dəfə çoxdur. Deməli, əgər x qədər guaninimiz və yaxud da x qədər sitozinimiz varsa, aralarında üst kat rabitə var. Ondan 2 dəfə artıq 2x qədər adenin və yaxud da 2x qədər timin olacaqdır. Aralarında 2 qat rabitə vardır. Həmin hissədə ümumi hidrogen radiyalarının sayı 252-dir. Ümumi nükleidlərimizin sayı 2x adenin, 2x timin, x qədər guanin və x qədər sitozin vardır. Deməli, ümumi nükleidlərimizin cəmi 6x edər. Üstəgəl, sitozinin cəmi x bərabərdir 7x. Yəni hidrogen radiyalarının cəmi. Bu da 252 edəcəkdir. X bərabərdir 36 edər. Əgər x 36-dırsa, timin nükleidlərini soruşur. Timin nükleidi 2x qədərdir. Yəni 36 vurulsun 2 bərabərdir 72 edəcəkdir. Doğru cavab D bəndi olur. Növbəti sualımız COVID-19 virusunun quruluşunda rast gəlinməz. COVID-19 virusu RNT tərkibli virusdur. Onun tərkibində adenin azotda əsasında rast gəlinir. Onun tərkibində ribozaya rast gəlinir, urasil azotda əsasında rast gəlinir. Lakin RNT tərkibli olduğu üçün timin azotda əsasına rast gəlinməz. Yalnız doğru cavab 4 olacaqdır. Növbəti sualımız DNT molekulunda olan nukleotidlərin 20% sitozin nukleotidlərinin payına düşür. Əgər molekulda olan adenin nukleotidlərinin sayı 240 olarsa, molekuldakı hidrogen radiyalarının cəmini tapın. Deməli, əgər 20% sitozindirsə, o deməkdir ki, 20% də guanindir. 40% sitozin də guaninin payına. 60% isə adenin də timinin payına düşür. Yəni, 30% adenin, 30% isə timin olacaqdır. Əgər 30% 240 olarsa, 20% x-dir. X də bərabərdir 160-a. Deməli, 160 ədəd sitozinim var. Əgər 160 ədəd sitozin olarsa, 160 ədəd guanin vardır. 240 ədəd adenin varsa, 240 ədəd də timin vardır. Ümumi olaraq, nükleidlərimizin cəminə baxsaq, nükleidlərimizin cəmi 800 edir. Əgər 800 ümumi nükleid isə, üstə gəlin, sitozinin sayı 160 ədəddə sitozin gəlməklə, hidrogen radiyalarının cəminin 960 olduğunu görərik. Doğru cavab A bəndi olacaqdır. Sual, gölün müəyyən sahəsində olan qurbağaların üzmə pərdələrinin cəmi 96 ədəddir. Əgər dişi qurbağaların sayı erkək qurbağaların sayından 2 dəfə artıq olarsa, bu sahədəki qurbağalarda rezonatorların cəmi neçədir? Bir qurbağada üzmə pərdələrinin cəmi 8-dir. Deməli, 96-nı 8-ə bölməklə 12 ədəd qurbağa olduğunu tapacaq. Əgər iki qurbağaların sayı erkəklərin sayı 2 dəfə çoxdursa, deməli burada olan qurbağaların 8 dənəsi dişi qurbağa, 4 dənəsi isə erkək qurbağadır. Qurbağada rezonatorların cəmi, yalnız erkək qurbağada rezonator var. Bir erkək qurbağada 2 ədəd rezonator olduğuna görə doğru cavab 8 rezonator edəcəkdir. Yəni doğru cavabımız B bəndi olur. Sual, bir bitkidəki fotosintez sürətinin zamana görə dəyişmə qrafiki verilmişdir. Bu qrafika görə hansı zaman aralığında karbon qazının istifadəsi daha çoxdur? Bəndlərə baxdıqda artan istiqamətdə 3-cü və 4-cü vardır. Yəni, ən çox 4-cü istiqamətdə 3-cü istiqamət isə artmışdır. Lakin 3-cü istiqamətdə 10-cu, 15-ci dəqiqə arasında sadəcə 30-dan 60-a qədər 60 olur. Lakin 4-də isə 60-la eyni qaydada davam edir. Deməli, ən çox 60-la eyni qayda davam edən hissəni götürəcəyik. Yəni, 4-cü hissə götürüləcəkdir. Doğru cavab yalnız 4 olacaqdır. Növbəti sualımız,
İnsanın ifrada sistemi organlarıyla onların fonksiyonu arasındaki uygunluk hansı variyete düzgün verilmiştir? Kanın süzülmesi böreklerde başlanır. Yani A, 1'e aittir. Sidiğin toplanması sidik kisesinde baş verir. Yani B, 5'e aittir. Sidiğin taşınması sidik akarları vasıtasıyla yani C, 4'e aittir. Sidiğin bedenden haric edilmesi sidik kanalı vasıtasıyla yani C, 6'ya beraberdir. Zararlı maddelerin toxumalardan böreklere çatdırılması böyrek arteriyası vasıtasıyla yerine getirilecektir. Yani 2 ile əlaqədar olacaktır. D, 2 olacaktır. Böyrek hücrelerinin mübadilə məhsullarının xaric edilməsi, bu isə böyrek venasıdır. Yani 3'ə aid olacaktır. Doğru cavabımız A bəndi olur. Sual: boyun fəqərləri və ön ətraf qurşağında olan sümüklərin cəmi 9 olan heyvan üçün hansı düzgündür? Əgər boyun fəqərləri və ön ətraf qurşağında olan sümüklərin cəmi 9-dursa, deməli bu məməli heyvandır. Çünki boyun fəqərlərinin sayı 7 ədəd, ön ətraf qurşağında olan sümüklərin sayı isə 2 ədəd kürək sümüyü 9 ədəd edir. Ürəyində 3 növ qan olur fikri yanılmışdır. Pəncər lüləsinə malik ola bilər fikri yanılmışdır. Yumurta qoymaqla çoxalır fikri yanılmışdır. Çünki ibtidai məməllərdə ön ətraf qurşağına 6 sümük aiddir. Ürək 3 kameralı fikri yanılmışdır. Lakin bu ali məməldir. Yəni plasentalı ola bilər. Xordallar tipinin, onurğallar yarım tipinin isə sinifində kloaka rast gəlinməz. Xordallar tipinin, onurğallar yarım tipində 1. Dəyirmi ağızlar sinifində, 2. Qığırdaqlı balıqlar sinifində, 3. Sümüklü balıqlar sinifində kloakaya rast gəlinməz. Lakin suda burada yaşayanlarda, sürünənlərdə, quşlarda və məməllərdə, ibtidai məməllərdə rast gəlinir. Doğru cavab rast gəlinməyən 3 olacaqdır.